Artıq bir neçə gündür ki, bölgələrimizdə qeyri-sabit hava davam edir. Ötən gün ərzində də regionlarda intensiv leysan xarakterli yağış yağıb. Güclü yağıntı səbəbindən çaylarda sululuq artıb. Bunu real açıqlamasında Hidrologiya Mərkəzinin direktoru Asif Verdiyə bildirdi. Balakən, Zaqatala, Qax bu ərazilərdən keçən çaylarda, Balakən çayı, Talat çayı, eyni zamanda Katex çayda qısa müddətli sel keçmişdi. Yağan yağışlarla əlaqədar Kür çayının qıraq kəsəmə məntəqəsində suyun səviyyəsi 27 cm, Kürün aşağı axınında Şirvanda 14 cm, Salyanda 86 cm, Neftçələ rayonu ərazisində isə 45 cm artım müşahidə olunmuşdur. Asif Verdiyə vurğuladı ki, bölgələrdə qeyri-sabit hava iyunun 24-nə dək davam edəcək. Həmin müddət ərzində leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı, dol düşəcək ihtimalı var. O cümlədən Böyük və Kiçik Qafqazın xüsusilə dağ çaylarında daşqın və sel hadisəsi qeyd edim ki, qalmaqda davam edəcək. Ona görə Böyük və Kiçik Qafqazın dağlıq ərazilərində yaşayan əhali diqqətli olmaları, mümkün qədər çayın məcrasına yaxın olmamaları, yəni məsləhət görülür. Eyni zamanda qeyd edim ki, Bakıda və Abşeron yarımadasında hazırda müşahidə olunan şimal-qərb küləyi gündüz ara bir güclənəcək və artıq iyun ayının 21-i gündüzdən başlayaraq şimal-qərb küləyinin mülayim şimal-şərq küləyi ilə əvəz olunacaq. Qeyd edək ki, havanın temperaturu 25-29 dərəcə isti olacaq.